Salamdır Abaq kanalının TV izləyiciləri və abunəçiləri. Dostlar, biz hal-hazırda indi hal-hazırda Ağşəhərdəyik. Burada gördüyünüz kimi Port Baku malın yanındayıq, alış-veriş mərkəzi. Və burada elə bir Ağşəhər buradan başlayır. Buradan başlayır, düz hələ qabağından axıra kimi gedir. Yol bu gedirsiniz. Oradan hələ o yolla düz gedir qabağa. Oranı da mən çəkib göstərəcəyəm sizə bu günləri. Dostlar, gördüyünüz kimi belə bir binadır. Burada da içində alış-veriş mərkəzidir, brend mağazalardır içində, çox böyük bir bahalı mağazalardır. Gördüyünüz kimi buradan da düz yoldur, belə bir düz, o düz yol düz gedir, aparır Ağşəhərə. Ağşəhərə getmək istəsəz, hələ Ağşəhər buradan başlayır açığı. Gəlmək istəsəz, bu 125 nömrəli avtobus var, o gəlir. Deməli, Port Baku malda alış-veriş mərkəzinin içində girib gəzə bilərsiniz. Amma istəsəz Ağşəhəri tam görmək, biraz qabağa getmək lazım avtobusdan, bir küçə astanovka qabağda. Gördüyünüz kimi alış-veriş mərkəzinin düz yanındayam. Burada girişdir. Arxadan da bir dənə giriş var. Giriş çıxışları çoxdur. Ralph Lauren. Bu da brand bir mağazadır. Burada bir süs necədir? Çox bahalı bir mağazalardır, brand mağazalardır. Həqiqdən artıq o prestij çox bahalı mağazalar var. Onların mağazaları buradadır, yerləşir. Bizdə çox adam indi imkanlı adamlar, yəni gəlir buradan alış-veriş edir. Amma belə baxanda Hugo Boss-dur, Versace-dir, nə bilim, Lacoste-dir. Atlar da gedir. Bu sırf bahalı brend mağazalardır. Givenchy-dir. Bunların yaxşı parfümləri olur, adikalonları. Butiklərdir. Cürbəcür. Gördünüz ki, burada da belə bir nəsə tikili var. Binanın yanında nəsə tikirlər. Bilmirəm, daha nədir? Bilmirəm ki, mən sizi çəkib görsətmişdim bu Port Baku malın yanını, alış-veriş mərkəzinin keçəndəbəki videomda. Ağşəhəri də hələ buradan gedirik. Ağşəhəri də mən çəkib görsədəcəyim bugün. Gördünüz kimi, belə bir gözəl tikilidir. Burada elə bil ki, belə bir bina var, amma binanın içində gəlsə şirkətdir də, şirkətlər oturur, firmalar. Belə güzgülü binadır, gözəl. Buradan da bax, giriş də var, çıxış da var. Gördünüz kimi dostlar. Gördünüz kimi ərəblər çıxır. Turist çoxdur dostlar. Turistlər, hələ turist var Azərbaycanda. Burada mağazanın girişidir. Burada yeraltı keçid də var dostlar. Kim istəsə yeraltı keçiddən keçə bilər bulvar tərəfə. Mən çalışacağım, oranı da çəkim görsədim sizə. Gördünüz kimi. Oradan da belə görünür. Bizi biraz hava qaralıb ona görə. Burada da gördüyünüz kimi tam binalardır, ev, yaşayış evləridir. Çox belə gözəl bir üslubda dizayn veriblər evlərə. Elə bil ki, xarici bir ölkədə gəzirsən. Ağşəhər bildiyiniz kimi tikilir, elə qabağa elə gedir. İntilər gedir orada. Görürüz ki, binalardır, butiklərdir, mağazalardır. Starbucks da buradadır, Starbucks da burada yerləşir. Ən birinci Starbucks Bakıda burada açıldı, bildiyiniz kimi. İlk Starbucks-dır Azərbaycanda, otellər. Holiday Inn də var da burada. Gördüyünüz kimi ilk Starbucks Azərbaycanda, Bakıda. Burada açıldı. Düz alış-veriş mərkəzinin içində. Burada da yanında bir dənə Glory Jeans var. O da kafeteriyadır. Starbucks da kafeteriyadır. Yəni qəhvə içmək olur, çay içmək olur. Burada da alış-veriş mərkəzindən çıxışdır. Burada çıxış, giriş çıxışdır. Burada Glory Jeans-dir. Glory Jeans də özünə görə uyğun gözəldir, belə dizaynına görə. Yumurtalardır. Qəşəng yumurtalardır. Qəşəng yumurtalardır.
düzeldirdiler güzel. Burada çok yumurtalar var. Bunları deyəsən təzə qoyublar. Keçən il misal üçün yox idi mən. Görməmişdim. Bu dizaynlı yumurtalardır gördünüz ki. Asminoqa da oxşuyur. Eskimi dostlar. Burada var heyvanlar, pişiklerdir deyəsən. Yumurtaları belə gözəl düzəldirlər. Burada da bir qadın uşağı tutub əlində, hicabda. Belə gözəl dekorativ düzəldirlər. Hissada da belədir. Qızlardır, qızların şəkilləri. Burada da qəhvə yerlərdir. Sırf Avropa stilində düzəldirlər. Avropada necədir? Kafelər. Elə quruluşu elədir, gördüyünüz kimi. Buram da kafedir. Oturmamışım burada. Burada bir dənə də belə bir şey var, yumurta var. Gördüyünüz kimi. Kızla oğlan. Meştibada oxşadı, kim oxşadı? O Meştibat var ya film. Onu oxşadır kişi, saqqalla. Burada da bir tane kafeteriyadır, Movida kafeteriyasıdır. Port Baku Towers'dir. Tuneli keçdim, yeraltı tuneli. Buradan artık belə görünür. Burada da Apşeron otelidir. Bura bax kanalın izləyiciləri və abunəçiləri. Mən hal-hazırda Ağşəhərdəyəm. Dostlar, gördüyünüz kimi bura Ağşəhərdir. Bakının mərkəzindən deməli 21 nömrəli avtobus gəlir dostlar. Minib gəlib düşmək lazım asan xidmətdə. Ya da Amay Ticaret Mərkəzidir. Əvvəllər elə gedirdi dayanacağın adı. İndiki adlan gedir asan xidmət. Buradan başlayır düz gördüyünüz kimi. Ağşəhər binaları da burada dikiblər. Çox gözəl yerlərdir dostlar gördüyünüz kimi buralar. Burada da bir dənə hotel var dostlar. Bilmirəm adını yaxarda. Oteldir. Buralar dostlar, hamısı Ağşəhərdir. Düzün deyim, qabağda da yol var. Orada qabağda da gedmək olur. Burada bir tane gözəl konstruksiyalı bina var dostlar. Qabağda gördüyünüz kimi belə öylə konstruksiyalı. Qəşəng dizayn veriblər binaya. Bir dənə də belə bir bina var. Burada da böyle dayanacaqdır, bilmirəm. Kim istəyir burada gəlir. Avtobus deyən burada, ama oturmaq çox gölə düzəldiblər. Neç kimi böyük bir belə bir gözəl bina var. Burada da qabağda hamısı Ağşəhərdir.
gələndə elə bir gəlib düşmüsən. Onsuz da Bakı gözəldir. Bura lap gələndə elə bir gəlib düşmüsən başqa bir ölkəyə. Hansısa bir Avropanın böyük bir şəhərinə. Sırf belə bir bina da var burada gördüyünüz kimi. Burada belə bir küçə də var, yolda. Gördüyünüz kimi burada da binaların arxitekturası elədir ki, Axşar üslubuna düzəldiblər hamısını. Gördüyünüz kimi arxitekturası belə bir vəziyyətdədir. Rəngləri belədir Axşəhərdə. Bir bina var. Uzun sof.